Salam Ali bəy. Aleyküm. Xoş gördük. Xoş gəlmişsiniz. Çox sağ olun. Bugünkü gündəmi sizinlə dəyərləndirmək istəyərdik. Son dəqiqə məlumatlarına görə Ramiz Mehdiyev Azərqaz tərəfindən cərimələnib. 16.700 manat məhkəmənin qərarı ilə cərimələnib. Sualımız bundan ibarət idi ki, illərdir qaz sərfiyyatı ödənişini etməyən Ramiz Mehdiyevin niyə məhz bugün nerede cərimələndi və yaxud bu müddət ərzində niyə qazdan istifadəsinə məhdudiyyət tətbiq olunmayıb? Qoyulmayıb? Bəli, yəni borcu olan sadə vətəndaşın 10 manat borcu olanda qazdan istifadə edə bilmir. Bunun üzərində bir neçə məqam var. Birincisi ondan ibarətdir ki, biz həmişə deyirdik ki, Azərbaycanda bu abunəçilərə xidmət edən dövlət şirkətlərinin borclarının yaranma səbəblərindən biri dövlət məmurlarının işıq pulu, qaz pulu, su pulu verməməsi ilə bağlıdır. Halbuki məndə dəqiq məlumat var ki, Real televiziyasının xeyli sayda su borcu var. Mənim məlumat mənbəyim Azərsudandır. Mən dəqiq bilirəm ki, həmin şirkətin böyük məbləğdə su borcu var. Onlar da ödəmirlər. Yəni siz bu nazirlərin böyük ərazilərinin, böyük sahələrində tikdikləri fazendaların, villaların, bu fərdi həyət sahələrinin su varılmasına, istifadəsinə ödəməli olduqları işıq pulu, qaz pulu, su pulu ödəməməsi bir faktdır. Mən nazir, indi keçmiş nazir tanıyıram ki, onun misal üçün Quba rayonunda olan həyat yanı sahəsinə bir neçə hektardır onun orada evi yerləşdiyi sahə. 5000 manat yalnız işıq pulu verirdi, verməli idi. İndi adını çəkmirəm sadəcə olaraq. Dəqiq onun həyatında işləyən adam bu sayğacıdakı sərfiyyatı demişdi bizim adama. Mən dəqiq bilirəm ki, onun ancaq işıq pulusu 5000 idi. Yəni, bunların ancaq bir evlərindəki işıq pulunun dəyəri bunların aldığı maaşdan 3 dəfə artıqdırsa, bu birinci, bunların oğruq nümunəsini göstərir ki, bunlar ciblərinə uyğun yaşamırlar, oğrudurlar, ona görə dövlət büdcəsi talanır. İkincisi də bu adamlara güzəşt var. Misal üçün, Əhməd Əhmədzadə keçmiş su meliorasiya, keçmiş meliorasiya su təsərrüfatı naziri, onun Quba rayonunda çayları qurutması bir faktdır. Çayların ağzını, mənfəzini də belə öz həyat yanı sahəsinə albalılıq və qilas bağlarına çevirmişdi və Quba cəmatı susuzluğuna əziyyət çəkir. Və yaxud da ki, Qubanın elə yeri var ki, orada yay mövsümü gələndə, yəni məmurlar Quba rayonunun o səfalı yerlərinə köçüb istirahətə getdiyi ailələri ilə şəhərə belə su verilmir. Həmin su potensialı yönəldilir o adamların evlərinə. Yəni bu ilk növbədə Azərbaycanda dövlət məmurlarının əhaliyə olan münasibəti, onların başqa standartlarla yaşaması və dövlət qanunlarına tabi olmamasının əlamətidir. Birinci məsələ budur. Bu nümunənin içərisində. İkinci məsələ odur ki, əgər Ramiz Mehdiyev bugün bu şəkildə inzibati qaydada cəzalandırılırsa, deməli bu siyasi qərardır. Çünki əgər Azərbaycanda bütün məmurlar qaydaları pozursa, qaz, su, işıq, kanalizasiya, bütün qanunlardan, təhcüzatlardan üst düzeydə yer alırlarsa, bunlar qanunların üzərində olan adamlardır. O zaman yalnız Ramiz Mehdiyev haqqında belə qərar çıxarsa, deməli Ramiz Mehdiyevə qarşı siyasi qərar var. Siyasi qərar varsa, deməli, nəyisə düz eləməyib. Mən misal üçün gördüyüm və tənqid elədiyim, son düz eləmədiyim məsələ, Jirinovskinin bəyanatı ilə bağlı olan yazdığı məqalə idi. O məqalədə məntiqlə görünən hakimiyyəti və ilk növbədə Prezident Əliyevi müdafiə eləməli olduğu halda, bu Rusiyanı ayıldır həmin məqaləsində. Jirinovskinin bəyanatlarının Azərbaycanın müstəqilliyə qovuşması üçün təhlükə ola biləcəyini ifadə edir. Və Rusiya siyasi hakimiyyətinə müraciət edərək Jirinovskinin bəyanatlarının saxlanılmasını tələb edir. Və belə olmayacaqsa Azərbaycanda ekstremist qüvvələr dırnaq arasında təbii ki, yəni milli qüvvələr hakimiyyətə gələ bilər
Və Rusiya Azərbaycanda da Cənub Qafqazda yeni Ukrayna və yaxud Moldova ala bilər kimi bir tezisdən çıxış edib. Mən gördüyüm son məsələ budur. Əlbəttə ki, pərdənin önündə, səhnədə bu məsələ bu formada ifadə olunursa, deməli pərdənin arxasında başqa məqamlar, daha təhlükəli məqamlar var. Bir məsələni dediyim, həmin bəyanat, həmin məktub daha doğrusu Ramiz Mehdinin yazdığı, həm də ölkədəki 5-ci kolona müsəlləhlik mesajı idi. Yerimdəyəm, getməmişəm, narahat olmayın. İdeoloji itlər mənim əlimdədir. Kimi bir mesaj var idi. Mən iddia etmirəm ki, bu məsələlərə görə həmin cərimə tətbiq edib, amma dəqiqdir ki, bu qədər uğurlu qədər məmur ordusunun içərisində bizə Ramiz Mehdiyevin seçilməsidir. Mən onun ciddi şəkildə siyasi aksiyalarla bağlı atdığı addımlara edilən xəbərdarlıq da hakimiyyət tərəfindən. Deməli, Ramiz Mehdiyev Rusiya üçün təhlükəli işlər görür. Hakimiyyət də bu cərimə vasitəsində xəbərdarlıq edir ki, nəzarətimizdəsən, özü yaxşı apar. Etməzsənsə daha ciddi cərimələr səni gözləyə bilər. Çox sağ olun. Əli bəy, bu yaxınlarda Daxili İşlər Nazirliyinin vətəndaşlara müraciəti oldu. Pandemiya dövründə cərimələnən vətəndaşlara. Daxili İşlər Nazirliyinin sözcüsünün məlumatına görə artıq cərimələnən şəxslərdən cərimə pulunun alınması tədbirlərinə start veriləcək. Məcburi ödətdirmələrə başlanılacaq və əlləri çata bilmədiyi, tapa bilmədiyi adamları da axtarışa verəcəklər. Yəni, bu məsələyə münasibəti biz də bilmək istəyirik. Bu inzibati gücün qabalaşdırılması və təzyiq alətinə çevrilməsi əlbəttə ki, Azərbaycan üçün birinci dəfə deyil. Onsuz da Azərbaycan cəmiyyəti bütövlükdə bu cərimələr mexanizmi ilə, cərimələr aləti ilə məngənəyə salınıb. Yəni, büdcənin hər il büdcənin böyük məbləğdə vətəndaşlardan tutulan cərimələr hesabına doldurulması praktikası Azərbaycanda var və mən bir məsələni deyim ki, bu cərimələr Azərbaycanda heç insanların aldığı orta aylıq əmək haqqına, orta aylıq müavinətlərə, təqaüdlərə uyğun deyil. Misal üçün, əgər hökumət qocalıq təqaüdü kimi 130 manat təqaüd verirsə insanlara, 100 manat cərimə tətbiq olması nə deməkdir? Qocalıq təqaüd alan insan maskanı burnundan aşağı səviyyəsi alıbsa, onun aylıq dolanışığı üçün minimal istehlak zəmbilindən xeyli aşağı olan məbləğ 130 manatın 100 manatı gəl təqaüdə getirsə, təbii ki, insanların öldürülməsidir, insanların soyqırma məruz qoyulmasıdır. Bu cərimələr Azərbaycanda həddən artıq böyük məbləğdə tətbiq edilir. Yəni, ölkədə əgər 5000 manat orta aylıq əmək haqqı olsaydı, bir yanlışa görə, bir xətaya görə 100 manat cərimənin anlamaq olardı. Amma ölkə əhalisinin əksər hissəsi 300 manat, 400 manat maaş alır. Azərbaycanda səhv etmirəmsə 700 minə yaxın insan orta aylıq əmək haqqısı 400 manat ətrafındadır. Ümumiyyətcə, Azərbaycanda orta aylıq əmək haqqı 700 manatdır. 703 manat idi. İlin əvvəlində. İndi xeyli aşağıdır. Çünki daha doğrusu indiki alınan vəsait ola bilər qiymət aşağı düşmür, rəqəm aşağı düşmür. Amma istehlak zəmbilinin dəyəri artdığından o 703 manatın alıcılıq qabiliyyəti aşağı düşür. Deməli, insanların dolanışığı azalır. Bu baxımdan əvvəla Azərbaycanda bu qədər yüksək məbləğli cərimələrin tətbiqi yanlışı bu bir. İkincisi, Azərbaycan heç olmasa su ölkəsi olan, barjom ölkəsi olan Gürcüstandan nümunə götürsün. Gürcüstanda biliriz ki, pandemiya dövründə tətbiq olunmuş cərimələr, aktlaşdırılmış cərimələr xalqa hədiyyə edildi. Ötən ilin sonlarında pandemiya səbəbindən, səhv etməsə dekabr və yanvar aylarındakı istehlak kommunal xidmətlər, kommunal xidmət haqları cəmiyyətə bağışlanıldı. Yəni, mən anlaya bilmirəm, Gürcüstan həqiqətən Azərbaycandan varlı dövlətdir ki, Gürcüstanda hər şey xalqın xeyrinə edilir, qonşuluqda yaşayan bir ülkədir, barjomdan başqa satılası bir şey yoxdur. Amma Azərbaycanda bu qədər insanların boğazını çöküb hər şeyi zorla almağa çalışırlar. Bu, Azərbaycan iqtidarının repressiv siyasi aləti kimi qiymətlənilməlidir. Vəziyyət gərginləşdikcə, sosial durum ağırlaşdıqca, əlbəttə ki, cəmiyyətdə əzici mexanizmlərin rolu artırılacaq. Bu yolla
insanlara zor tətbiq edilə bilinməsi nümayiş etdirilir. Pul cəzası özü də zorun qaba formasıdır. İnsanın onsuz da az maaş alan, az təqaüd alan, müavinəti olmayan, uşaq pulu verilməyən bir cəmiyyətdə bu cür maddi sarsıntıların ailələr tərəfindən yaşanması əlbəttə ki, böyük bir faciədir. Bu yolla hakimiyyət özünün, gücünün nümayişini həyata keçirir və bu gücün heç nəyə güzəş etməyəcəyi görüntüsünü yaradır. Və bu yolla insanların siyasi proseslərə, etirazlara qoşulmaması üçün bir zəmin yaradılır, siyasi zəmin yaradılır. Əlbəttə, əks arqument belə səsləndirilir ki, cərimələnən şəxslərin cərimələrinin silinməsi, bağışlanması qaydalara riayət edənlərə qarşı bir növ haqsızlıq kimi ola bilər. Mən inanmıram ki, Azərbaycanda kimsə bu cərimələrin silinməsinə etiraz edir. Bu cərimələnən insanların əksəriyyəti xəta ucubatından cərimələnir. Misal üçün, bu yaxınlarda mən eşitdim ki, misal üçün 5 mərtəbənin altında yeraltı keçidə düşən adamlar orada gizlənmiş adamlar tərəfindən dərhal cərimiyə məruz qoyurlar. İnsan psixoloji olaraq yolun davamı kimi görür yeraltı keçidi. Mən şəxsən bilmirdim ki, yeraltı keçiddə maska olmalıdır. Və yaxud da ki, orada yeraltı keçidin içinə girmədən bir tərəfdən girib, o bir tərəfdən qalxmaq lazımdır. Yəni bu cür başa düşülməyən, anlaşılmayan, xeyli sayda insan hava udmaq üçün maskanı indirirsə, çənəsində də maska cərimə edilir. Burundan aşağı səviyyədədirsə cərimə edilir. Yəni bu cür absurd, bu cür acımasız münasibət qanunun hərfi ilə insanlara yanaşılması təbii ki, başa düşülən deyil. Və mən inanmıram ki, Azərbaycanda cərimələnən insanla cərimələnməyən insan arasında böyük fərq var. Sadəcə olaraq cərimələnməyənlərin bəxti gətirib. Bəxti gətirib onlar bu hədəfə tuş gəlməyiblər və yaxud kimdən söz böz gəlməyiblər. Bunun mən dediyim kimi ancaq bir məqsədi var. Dağıdılan büdcəni, nefti oğrayırlar, qazı oğrayırlar, qızılı oğrayırlar, pambığı mənimsəyirlər. Azərbaycanın bütün varı dövlətini dağıdırlar dünyaya, amma büdcənin doldurulması üçün insanların boğazına çöküb o 100 manatı insanlardan almaq istəyirlər. Min cürdə bəhanə axtarırlar. Sadəcə dünən biri çıxır, uşaq pulunu tələb eləyənləri təhqir eləyir. Mən anlaya bilmirəm, sən nə qədər abdal olmalısan ki, ölkədə korrupsiya ilə məşğul olanlara, oğurluqla məşğul olanlara o sözü deməməlisən, amma uşaq pulu istəyənlərə o cür təhqir eləməlisən. Bu hakimiyyətin oyunudur. Bu hakimiyyətin özünün qurduğu alətlərdir. Bu ilə cəmiyyəti söndürməyə çalışırlar. O adamın dediyi söz ölkədə korrupsiya ilə məşğul olan adamlara aiddir. Kim ölkədə korrupsiya ilə məşğul olub, bu insanlara uşaq pulu vermirsə, o da o deyilən söz. O işin təşkilatçıları da o deyilən söz. Yəni, indi bundan sonra biz durub belə küçədən gedən adamlara cavab verəsi deyilik ki, uşaq pulu verilməlidir bütün normal ölkələrdə olduğu kimi. Almanyada, Ukraynada, Rusiyada, Ermənistanda, hətta qondarma Arçaqda belə bu erməni yetimlərinə bu pul verilir. Yəni, Azərbaycan vətəndaşları, Azərbaycanın gələcəyi, Azərbaycanın gələcək şəhidləri, gələcək ordu mənsubları, veteranları, qaziləri bu uşaq pulundan niyə məhrum edilməlidir? Hansısa abdalan birini, hansısa adını eşitmədiyimiz güya dırnaq arası yazısını çıxıb nəsə demək iləndir məsələ. Bu nə oyulan məsələdir ki? Hökumətin, dövlətin qayğısı olmalıdır ailələrə. Bəli, gələcək nəslər dövlətin qayğısı olmalıdır. Nə vaxta qədər bu hakimiyyət bu dövlətin adından parazitar həyat keçirəcək, insanları sümürəcək, insanların gələcəyinə balta çalacaq. Bu nə qoyulan məsələdir ki, uşaq pulu tələb edənlər filan şeydir. Mən də deyirəm ki, ölkədə korrupsiya ilə məşğul olanlar həmin o dörd ayaqlıdır. Ölkədə oğurluq eləyənlər dörd ayaqlıdır və bu işin təşkilatçıları dörd ayaqlıdır. Olmaz axı beləcəsinə. Yəni biz nə deyirik? Biz deyirik ki, evladlarımıza dövlət qayğısı olsun. Evladlarımıza hökumət baxmalıdır. 3 milyard dollar, 3 milyard avro vəsaiti Avropada dağıtmaq üçün bu hökumət ayıra bilir. 3 milyard avro 6 milyard manatdır. Azərbaycanda uşaq pulu verilməsi üçün o ancaq 10-cu, 12-ci il periodu üçün ayrılan vəsaitdir, xaricdə dağıdılan vəsaitdir. Azərbaycanda uşaq pulu vermək üçün ildə 3 milyard manat pul lazımdır. Deməli, bunlar ancaq 2 il xaricilərin ağzını bağlamaq üçün bilinən landramata yönətdikləri vəsait 6 milyard manatdır. Və bunu uşaq pulu verin də. Ölkədə oğurluq eləməkdənsə, harınlıqla məşğul olmaqdansa, xarici dövlətlərin ağzını bağlamaqdansa, ədalətli cəmiyyət qurun, xaricilərin ağzını açıq bağlı olmasına heç bir fərqi olmasın bizim üçün.
Yani bu qədər sadədir məsələ. Deməli, anlaya bilmirik biz, başa düşə bilmirik. Bu ölkədəki oğurluqlara, korrupsiyaya, ölkənin qeyri-ədalətli idarə olunmasına, məmurların işıqlı qaspılı verməyib, kasıbın işığının qazının söndürülməsinə, qışda, yayda, kondisionersiz qoyulmasına, otağın qızdırılmasız qoyulmasına, göz yuman hakimiyyət, nədir tərəflənməlidir bizim tərəfimizdən. Hələ bunlar bir inciyirlərdir ki, niyə bizi tənqid edirsiniz? Bunlar da müqavimət təşkil edirlər ki, bizi tənqid eləməyin, elədiyimiz oğurluqlara göz yumun, dağıtdıqlarımızı qulaq ardına vurun. Yəni, bu cür olmaz axı, bu cür münasibət olmaz. Sonra da ki, təsadüf adamları, küçə adamlarını çıxardırlar, cəmaatı təhqir elətdirirlər. Bu nə olan şeydir? Təhqir elətdirəcəksiniz, sizi təhqir eləyəcək. Necə bu, hər şey təsir, əks təsirə bərabərdir. Gedin fizikanı oxuyun, Newtonun 3-cü qanunu. F1 bərabərdir, mənfi F2. Təzyiq eləyəcəksiniz, təzyiq olunacaq. Təhqir eləyəcəksiniz, təhqir olunacaqsınız. Olmaz axı təhqir. Olmaz ki, mükalimə ilə olsun, olmaz ki, elmi yanaşılsın, olmaz ki, olan məsələlər düzgün qiymətləndirilsin. Yəni, bizim dediklərimizin heç birində qərəz yoxdur, heç birində havadan götürülmüş rəqəmlər yoxdur, heç birində təsadüfi böhtan yoxdur. Ümumiyyətcə böhtan yoxdur. Təsadüfi rəqəm yoxdur, təsadüfi hadisə yoxdur. Nə deyiriksə qanuna söykənərək deyirik, nə deyiriksə dəlilə fakta söykənərək deyirik. Buna görə çıxıb cəmaatı təhqir eləyərlər. Azərbaycanda kimsə düşünə bilər ki, uşaq puluna ehtiyac yoxdur. Cəmiyyətin çox hissəsi düşünə bilər ki, uşaq puluna ehtiyac var. Deməli, kimsə çıxardı bu Azərbaycan çoxluğunu təhqir eləməli söz. Əli bəy, vaksinləşmə ilə bağlı ən çox irad bildirən partiya rəhbərlərindən biri də sizsiniz. Bəli. Çox az insan var ki, elmi əsaslandırıb vaksinləşmədə olan sorunları dilə gətirir. Bu ilə hədəfə hakimiyyət düşərgəsinin, mediasının hədəfinə düşənlərdən də başında gələnlərdən biridir. Siz olsaq, sizin olmağınızı desək, yanlış eləməliyik. Sabahdan, sentyabrın 1-dən bir çox məhdudiyyətlər tətbiq olunacaq vətəndaşlara, ictimai yaşayış obyektlərinə, mollara və insanlar da vaksinləşməkdə çətinlik çəkir. Və inanmayanlar bir tərəfdən, inanıb vaksin vurdurmaq istəyənlər, amma uzun növbələr səbəbindən vaksin ola bilməyənlər. Yəni, nə olacaq bu işdə? Bilirsiniz, əvvəla bu məsələdə mən hesab edirəm ki, fikir azadlığı olmalıdır. Misal üçün, mənim dediklərimlə Prezident Əliyevin dedikləri arasında fərq yoxdur. Prezident Əliyev də deyir, könüllüdür proses, mən də deyirəm, könüllüdür. Niyə mən hədəfə gəlirəm, Prezident Əliyev hədəfə gəlmir? Başa düşə bilmirəm mən. Mənim dediklərimdə Prezident Əliyevin dediklərindən nə fərq var? Sadəcə olaraq mənim ixtisasıma yaxın olduğuna görə, mən tibb universitetinin müəllimi olduğuma görə, mən biraz tibbi məsələlərdən xəbərdar olduğuma görə, mətbuatda, sonra video görüntülərdə, YouTube-da, digər platformalarda olan məlumatları mütəmadi izlədiyimə görə, mən hesab edirəm, gəldiyim qənaət bundan ibarətdir ki, vaksinasiya olmaz. Burada bir cinayət yoxdur. Bu mənim müstəsna hüququmdur. Yəni, mənim konstitusiyon hüququmdur. Vaksin vurdurmamaq. Azərbaycan konstitusiyasında insan sağlamlığı ilə bağlı ayrıca bənd var. Və heç kəs insan sağlamlığına qanunsuz olaraq müdaxilə edə bilməz. Mən bu vaksinasiyanı qanunsuz müdaxilə hesab edirəm. Bu da mənim müstəsna hüququmdur. Kim hesab edirsə ki, vaksinasiya faydalıdır, kim hesab edirsə ki, vaksinasiya lazımlıdır, geçsin ailəsinə vurdursun, geçsin yaxınlarına təşviq eləsin. Əgər ictimai adamsa, çıxsın ictimaiyyət qarşısında, təhqirə yol vermədən, hörmətsizlik eləmədən, çıxsın desin ki, mən vaksinasiyanın tərəfdarıyam, bu səbəblərdən vaksinasiya məqsədə uyğundur. Yəni, mənim vaksinasiyanın əleyhinə apardığım təbliğat kimi, onların da lehinə təbliğat aparmaq hüququ var. Yəni, onların lehinə təbliğat aparmaq hüququ olduqları halda, hüquqa malik olduqları halda, mənim bu hüquqdan məhrum olmaq anlamım yox deyə. Yəni, bu nadanlar, bu bisavadlar, bu dar düşüncəli neandertallar anlamalıdırlar ki, insanların sağlamlığı onların şəxsi işidir. Yəni, heç kəs öz qərarı ilə, heç kəs öz yazdığı sənədlə insanları zorla vaksinasiya yapara bilməz. Zorla onun sağlamlığına müdaxilə edə bilməz. Mən onlarla kifayət qədər ciddi adamlardan, misal üçün, mən Bill Gates-i kifayət qədər ciddi adam sayıram. Mən
Rusiyanın bir sıra ictimai xadimləri, German Grefi, sonra indi yadıma düşəcək digəri var, məşhur Yeltsinin kadri idi, hələ bugün özündə oturub orada kölgədə idarə edir hökuməti, mən dəqiq bilirəm o gizli dünya hökumətinə tabi olan adamlardan biridir. Onun gətirdiyi statlar dünyada əhalisinin sayının azaldılması ilə bağlı. Dünya Davos forumunda bunların qaldırdığı məsələlər, bunların əhalinin sayının, dünya əhalisinin sayının azaldılması ilə bağlı, bunun hansı yolla həyata keçirilməsi ilə bağlı. 8, 10, 12-ci ildə, hələ 90-cı illərdə ötən əsrin dediyi fikirlər, bunun məhz kütləvi pandemiya yolu ilə həyata keçirilməsi, vaksinasiya yolu ilə həyata keçirilməsi ilə dediyi fikirlər. Sonra vaksinin özü ilə istehsalı ilə bağlı olan, onun tərkibi ilə bağlı olan oxuduğum məlumatlar, o vaksinlərin orqanizmdə törətdikləri, dünyada mövcud olan artıq delta ştamı, bundan sonra gələn lambda ştamı, bunların hamısı haqqında aldığım məlumatlardan sonra o qənaətə gəlmişəm ki, biz Azərbaycanlılar olaraq, ictimai mükəlləfiyyəti olan insanlar olaraq cəmiyyətimizə dolğun məlumat verməliyik. Necə olur, bəyənmədiyimiz Lukaşenko deyir ki, mən eşidim, bilsəm ki, kimisə zorla vaksinasiya cəlb edirlər, mən onu məhv eləyəcəm. Başqa söz demir, cəzalandıracağım demir, deyir, məhv eləyəcəm. Putin açıq şəkildə çıxır, ifadə edir ki, vaksinasiya könüllü prosesdir. Prezident Əliyev deyir ki, vaksinasiya könüllü prosesdir. Mən indi bu hakimiyyətin yürütdüyü siyasi xəttin, həm bu nazir əvəzin dediyi, Əli Əsədovun dediyi, Şahmar Mövsumun dediyi, hələ Şahmar Mövsum o da özünü biraz sığortaladı, dedi ki, könüllü prosesdir. Amma, bu davamı ilə başlığa başqa şey danışmaq. Bu adamlar cinayətkarlardır. Bunlar Azərbaycan xalqının populyasiyasını məhv eləmək ilə məşğuldurlar. Mən belə düşünürəm. Və vaksinasiyanın əleyhinə mövqe bildirirəm. Zaman gələcək çıxacaq ki, mən haqlıyam. Mən buna əminəm. Mən bunu havadan söyləmirəm ki, başqaları kimi. Mən buna kiməsə xoş gəlmək üçün demirəm ki, mən bunu millətimin sağlamlığı üçün ifadə edirəm. Mən vaksinasiyada bir əhəmiyyət görmürəm. Yəni o deyilən statistik rəqəmlər, deyilən sözlər, mənim üzərimə gələn təzqiqlər, bunlar öz aləmlərindən düşünürlər ki, mən bunların təzqiqlərindən çəkinib mövqeyimi dəyişəcəm. Bu məsələlər bizim mövqeyimizdən daşındıra bilməz. Bizim mövqeyimiz həmişə dəqiq elmi və faktoloji məlumatlara sökənir. O vaksinasiya olunmayanların reanimasiyada 99% yatması yalandır. Bunu kifayət qədər məsul adam ifadə edib. Gözünün içində cən yalan deyir o adam. Azərbaycanda mənim müşahidələrim onu deyir ki, vaksinasiya olunanların yoluxması daha tez-tez mənə şəxsən rast gəlir, nəinki vaksinasiya olunmayanlar. Ağır xəstəliyin gedişatı xəstələrin bu məsələyə inanmamasındadır. Ölkədə tibbi maariflənmiş aşağıdır. Çıxıb mənə cavab vermək lazımdır. İnsanları maarifləndirmək lazımdır. Dördüncü dalga baş verir ölkədə. İnsanlar bugünlərdə yetkin adamlara baş salsan ki, sən COVID-19 xəstəsi ola bilərsən. İnanmırlar, deyirlər, o xəstəliyi var. Bax, bugünləri vaksinasiyanın o keçirildiyi yerlərə bir diqqət yetirin. Yoluxma mənbəyidir. Bilə-bilə bu adamlar bu ajiyataşı cəmiyyətdə yaradaraq insanları o növbələrdə yoluxdururlar. İstənilən poliklinikanın qarşısına gedin, bugünün özündə. Görün, orada cəmaat bir-birinin belində nə vəziyyətdədir. İnsan, əlbəttə ki, yoluxma sayı gündən gün artacaq. Əlbəttə ki, tip və səhiyyə müəssisələrimiz bu işin öhdəsindən gələ bilməyəcək. Orada cəmaatı hədə qorxu altında yaşatmaq lazımdır. Orada cəmaata maarif iş aparmaq, nəyi necə eləməyi baş salmaq lazımdır. İnsanların evdə və yaxud xəstəxanada, stasiyonlarda müalicə olunmasının yollarını izah eləmək lazımdır. Xəstə üçündə onun COVID analizinin cavabı gəlir. Xəstə dünyasını dəyişir, sağlığında analiz götürürlər, üçündə, üç mərasimə gətirib onun COVID testinin cavabını verirlər. Bundan danışsın Səhiyyə Naziri əvəzi, yekə-yekədə danışır orada, tüplü xəstəxanalarda. Kleksan çatışmır, antiviral preparatlar çatışmır, ondan danışsınlar. Bu maariflənmə işini qurmaq əvəzinə bu fikrin əleyhinə olan adamların üstünə hücuma keçmək lazımdır. Siz bizə hücuma keçməyin heç nəyin halı ola bilməzsiniz. Biz əgər bir sözü demişiksə, deməli arxasındayıq. Bu sözü deməmişdən qabaq düşünüb daşınırıq. Mən bugünlərdə insanları vaksinasiya olunmamağa çağırıram.
Bu bir bəladır, bu bir silahdır, kimyəvi silahdır ki, insanlara qarşı tətbiq olunur. Kim bizə zəmanət verir ki, vaksinasiyadan insanların aldığı o qarışıq, onun sağlamlığına bir ildən sonra, il yarımdan sonra, iki ildən sonra təsir göstərməyəcək? Kim ona zəmanət verir? Hansı sınavlara əsasən, o klinik sınavlara əsasən bu cavablar verilir insanlara? Mən şəxsən baxıram, müşahidə edirəm, mənim dərin şübhəm var bu vaksinasiyanın faydalılığına. Əgər bu vaksinasiya gedirsə, xəstəliyi sayı artırsa, onda bu vaksinasiyanın nə mənası var? Onu izah eləsinləri. Gözümüzlə gördüyümüzü, ağlımızla dərk etdiyimizi, əlimizlə toxunduğumuzu bizə başqa formada çatdırmaq istəyirlər. O cür deyil axı məsələ. Siz buna elmi yanaşın. Niyə təhqir edirsiniz cəmatı? Niyə hörmətsizlik edirsiniz? Dünya bu dedi ikiyə bölünüb. Bütün dünyanın mədəni hissəsində buna qarşı etiraz aksiyaları var. Almaniyada var, Fransada var, Britaniyada var, Amerikada var. Yəni siz hamıdan ağıllısınız. Ya Azərbaycan xalqı dünyada hamıdan kütdür ki, sizin dediklərinizin dalıcı getməlidir ki, orta bir surətdə. Niyə? Kim gedir öz işidir. Hər bir insan muxtardır. Özü qərar verə bilər öz haqqında. Mən təsir edə bildiyim adamlara öz məsləhətimi verirəm. Və bu günlərdə sizin auditoriyada mən tövsiyəm ondan ibarətdir. Çalışın vaksinasiyadan yayının. Çalışın vaksinasiyadan yayının. Daha çox fərdi müdafiə vasitələrinə üstünlüyü verin. Nəinki vaksinasiya olunmaqla özünüzü güyə sığortalayacaqsınız. Mən bu mövqeyin tərəfdarım. Mən hesab edirəm ki, insanlar daha çox özlərini fərdi qaydada o sanitar üsullarla, sağlamlığına diqqət etdirməklə, immunitetlərini gücləndirməklə təsir etsələr daha yaxşı olar. Əli bəy, yayınmaq məsələsini anlaşılandır. Yəni, əsaslandırılmış fikirdir. Amma bir şey nəzərə almalıyıq ki, indi məsələn, biz sabahdan gözəllik salonlarından istifadə edə bilməyəcəyik, ticarət mərkəzlərindən istifadə edə bilməyəcəyik. Yəni, bizim o mərkəzlərə daxil olmağımıza icazə verilməyəcək. Hətta biz daxil olsaq belə, bizdən qabaq o mərkəz sahibi özü cəzalandırılacaq. Mən bir şey deyim də sizə, birincisi bu dalga ötüb keçəcək. Heç kəs düşünməsin ki, bu sərtləşə-sərtləşə gedəcək. Mən düşünürəm ki, hakimiyyət onsuz da cəmiyyət arasında nüfuzunu itirib. Mən düşünürəm ki, bunlar daha çox qadağalar və məhdudiyyətlər tətbiq edəcəklər. Ona gücləri çatmayacaq. Bu partlayışı gətirib çıxara bilər ölkədə. Sadəcə olaraq bir müddət mollara getməyin də. Bir müddət əyləncə obyektlərinə getməyin. Asan xidmətdir, getməyin asan xidmətə. Düz dinli elə insanlar var ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə getməyə məcburiyyətindədirlər. Onlar hətta distant müraciəti belə kodsuz eləyə bilmirlər. Yəni müvəqqətidir. Müvəqqətidir. Mən belə görürəm ki, müvəqqətidir. Bu daimi ola bilməz. Bu dalğa da dünyadan gəlib. Burada da dünyanın güc mərkəzlərindən, çevrələrindən bura təzyiq edərək hakimiyyətə də bu məsələni məcbur eləyirlər. Görürsünüz, Prezident Əliyev bu məsələdə də ehtiyatlıq nümayiş edir. Özü məsafələnib. Könüllüdür ki, misiyi geçsin. Mən sizə söz görürsünüz. Əli Əsədov, özü də olmasa onun yaxınları, bu məsələdə təbliğat aparan adamlar zaman gələndə bu elədikləri cinayətə görə cavabdehliyi daşıyacaqlar. Ona görə Prezident Əliyev bunu bilir əvvəldən, məsafələnib, öz məmurlarını verib qabağa. Onlara cəhənnəmə nə olur olsun. Mən sizə söz verim, baxacaqsınız bir neçə ildən sonra, ola bilər daha tez, bu adamlar, bu qərarı çıxaran adamlar, insanları vaksinasiyaya göndərənlər, onları qeyri-müəyyənliyə istiqamətləndirənlər mütləq qanun qarşısında cavab verəcəklər. Bu faşizmdir. Bu tibbi faşizmdir ki, bunlar həyata keçirirlər və cəmiyyətin kökünü kəsmək, bəşəriyyətin populyasiyasını məhv eləmək ilə məşğuldurlar. Ya, bu yaxınlarda Yaponiyalı alimlərin araşdırmalarına görə vaksinləşmənin ən çox təsir edə biləcəyi təbəqə ürək və damar xəstəliyi olan şəxslərdir. Bizdə də analiz götürülmədən. Şəkər xəstələri, allergik xəstələr. Məndə telefonumda bunların aldıqları, müqavilə bağladıqları, vaksin aldıqları və müqavilə bağladıqları elm mərkəzinin açıqlaması var. Məndə bu Meçnikovun, baxın, Meçnikovun məşhur Rus akademikidir, İlya Meçnikov. İlya Meçnikov deyir ki, sağlam orqanizmə vaksin lazım deyil. Xəstə orqanizm üçün isə vaksin təhlükəlidir. Başqa bir mən bu dəqiqə sizə misal deyim elmdən. Bu elmi məlumatdır.
Görüm indi tapa bilirəm onu. Və o elmi məlumata görə doludur mənim telefonum. Baxın, Dr. Vernon Coleman xəbərdarlıq edir insanlara ki, vaksin olmaz, vaksinləşmək olmaz. Baxın. Gamaley mikrobiologiya institutunun Gamaley adına epidemiologiya və mikrobiologiya mərkəzi var Rusiyada. Hansılar ki bu Sputnik V-ni istehsal ediblər. Onlar siyahı veriblər hansı xəstəliklərdə bu istifadə oluna bilməz. Məsəl üçün baxın. Qaraciyərin və böyrəyin xroniki xəstəliklərində, endokrin sistemi xəstəliyində, mədə bağırsaq traktının xəstəliklərində, ürək və damar xəstəliklərində, astma, epilepsiya, diabet, metabolik sindrom, ekzema və bir sıra digər xəstəliklərdə bu preparatlarla vaksinasiya olunmaq əks göstərişdir. Bunu mən demirəm. Baxın, bu Gamaley adına, Rusiyanın, Gamaley adına Rusiyanın epidemiologiya və mikrobiologiya mərkəzinin yaydığı açıqlamadır. Özlərinin hazırladığı vaksinin hansı xəstəliklərdə tətbiq olunmaması ilə bağlı rəsmi verilən məlumatdır. Baxın, bu deməli Sputnik V-ni bax bu Gamaley İnstitutu mərkəzi istehsal edib. Və biz də getmişik 250 milyon dollar indiki bu nazir əvəzinin imzası ilə almışıq ki, o Sputnik V zavodunu Azərbaycanda tikək. 250 milyon dollar. 250 milyon dollar. Və həmin Sputnik V-ni istehsal eləyən, icad eləyən və indi istehsalı ilə məşğul olan Gamaley İnstitutunun əməkdaşları, rəhbəri yazır ki, hansı xəstəliklərdə, o cümlədən allergik xəstəliklərdə, soğuq dəymələrdə, sonra əgər vaksinasiya gəlmiş şəxs xəstənin qızdırması varsa, ən azı 2-4 həftə o adama vaksin vurula bilməz. Bizdə ucdan tutma, kim gəlirsə ona vaksin vurulur və ondan sonra da o adamlar xəstələnirlər. Məsəl üçün, burada yazılıb ki, autoimmun xəstəlikləri də gələcəkdə, autoimmun xəstəlikləri daşıyan insanlara vaksinin vurulması gələcəkdə onların ikincili və üçüncülü immunodefisit sindromunun formalaşmasına gətirib çıxarır. Bu sırf elmi mən nəticələrə və məlumatlara söykənərək bu məlumatı verirəm. Mənim üçün ayrı-ayrı məmurların söylədikləri, dilə gətirdikləri məsələlər əsas deyil. Nə danışırlar, danışırlar. Mən düz bildiyimi cəmiyyətimlə bölüşməliyəm. Cəmiyyət onu necə qəbul olur? Öz işidir. İstəyirlər getsinlər, vaksin eləsinlər, istəyirlər getsinlər, vaksin eləməsinlər. Mən öz mövqeyimi ifadə edirəm. Çıxsın başqa adam da, çıxsın ifadə eləsin ki, Azərbaycanda vaksin faydalıdır. Gedin vaksin vurdurun. Onların uyğudur, mən bir söz deyə bilmərəm ki. Əlbəttə, prezidentin Şuşa səfəri ilə əlaqədar fikirlərimiz bu günlərdə Vaqif Poeziya günləri keçirilir. Prezidentin ötürdüyü mesajlar. Mən bilirsiniz ki, xalqımın istənilən uğruna sevinən adamam. O uğurun müəllifi hətta İlham Əliyev olacaqsa belə, mən onu dəstəkləyəcəm. Bilirsiniz ki, mənim aparılan, yürüdülən Qarabağ siyasəti ilə bağlı çox ciddi narahatlığım və etirazlarım var. Mən bu cür görüntünü müsbət qəbul eləsəm də, sevinsəm də, ancaq məni narahat edən başqa amillər var. Mən bu hakimiyyətin təəssüf olsun ki, Qarabağ siyasətini qəbul etmirəm. O baxımdan qəbul etmirəm ki, 3 yoxsa 2 sentyabr tarixində işğal altında qalan ərazilərimizdə ermənilər 30 illik keçirdəcəklər. Mən o zaman Azərbaycan hakimiyyətinin reaksiyasını bilmək istəyəcəm. Ona qiymət verəcəm. Mən misal üçün 30 avqust tarixində Azərbaycan hakimiyyətinin müstəqillik bəyannaməsi ilə bağlı mövqeyini gördüm. Mən ona qiymət verəcəm. Mən sizin fikrinizcə xalqın müstəqillik bəyannaməsini qeyd eləməyən hakimiyyətdən nəsə başqa bir siyasət istiqamətində uğur gözləmək olar. Əgər bu xalqın müstəqillik çırpıntısına, müstəqillik arzusuna, eşqinə, niyyətinə bu hakimiyyət sayğı duymursa, Azərbaycan xalqının qalan dəyərlərinə sayğı duya bilərmi?
Mən inanmıram ona. İnsan bütöv olur. Ola bilməz ki, insan xalqın bir tərəfində yaxşı olan məsələlərə dəstək versin, o bir tərəfdə olan yaxşı məsələlərə inkar eləsin. Əgər varsa belə məsələ, bu onda şəxsiyyətin kirləşməsidir. Bu da yaxşı şeydir. Mən inanmıram. Mən inanmıram. Əlbəttə ki, yanılmaq istəyirəm. Mən istəyirəm ki, Azərbaycanda və yaxud da ki, bir neçə gün bundan qabaq ruslar orada 50 metri bayrağı açdılar. Ona reaksiyası oldu Azərbaycan hakimiyyətinin. Bizim əskərimizi götürdü, apardı, uğurladı. Kim? Qondarma Arsaxın prokurorluğu və polisi. Məhkəməsi qərar verdi onun haqqında. Mənim zabitim, əskərim haqqında o teröristlər qərar verirlər orada. Hakimiyyət səsini çıxartdı mı? Mənim əskərimi bıçaqladılar qəlbindən. Hakimiyyət reaksiya verdi mi? Mən bu hakimiyyətə necə inanırım? Hakimiyyət Şuşa bəyannaməsində Şuşada konsulluğun açılması ilə bağlı öhdəliyi götürür. Mənə mehmanxana lazımdır orada. Mənə Türkiyənin konsulluğu lazımdır. Mənə Pakistanın konsulluğu lazımdır orada. Qonşu dövlətlərin, Ukraynanın, Gürcüstanın, İranın, nə bilim başqa dövlətlərin konsulluğu lazımdır orada. Niyə yoxdur? Mənə mehmanxana lazımdır. Mənim dövlətimə ərazi lazımdır. Tam ərazi. Sayğılı münasibət lazımdır. Mən nə edirəm mehmanxana Bakıda doludur da. Orada ərəb aparıcı yox. Ərəb aparmağa hazırlaşırıq. Hər şeydən pul qazanırlar. Hər şeydə pul güdərlər. Hər şeydən pul qazanırlar. Hə? Mənim şəhidim ona görə orada həlak oldu ki, orada Türkiyə konsulluğu olsun. Orada Azərbaycanın qarantı olsun. Azərbaycana hücum edilməməyəcəyi ilə bağlı diplomatik istehkam yaradılsın orada. Mən nə edirəm orada? Kimisə dükanı, kimisə mehmanxanası açılır. Əlibəy, Zəfər yolunun tikintisi tamamlanmaq üzrədir. O Zəfər yolu tikintisi bitəndən sonra vətəndaşlarımızın rahat gediş-gəlişi təmin olunacaq şey. Mən düşünmürəm. Orada aparılan siyasət tamamilə əks siyasətdir. Mənim gördüyüm, mənim duyduğum ondan ibarətdir ki, Rusiya Azərbaycana təzyiq edir. Mən başa düşürəm Prezident Əliyevi. Əslində mənim mövqeyim Azərbaycanın addım-addım, günbəgün müstəmləkəyə doğru getməsinə etirazdır. Bu görünə bilər ki, güya hakimiyyətin hər elədiyinə mən yox deyirəm. Qətiyyən elə deyil. Mən yaxşını da görürəm, pisi də görürəm. Yaxşıya da qiymət verməyi bacarıram, pisə də qiymət verməyi bacarıram. Məni narahat edən pisliklərdir. Məni narahat edən kənardan gələn təhlükədir. Məni narahat edən Azərbaycan dövlətinin təhdid olunmasıdır. Mən buna göz yuma bilmərəm, mən buna susa bilmərəm. Danışmaq mənim haqqımdır və vəzifəmdir. Kimlərsə 5 manat alıb susa bilərlər. Onların işidir. Kimlərsə səmimi olaraq Prezident Əliyevə inanaraq, onun iradəsinə söykənərək, onun kölgəsində gizlənərək bu siyasəti alqışlaya bilər. Amma başqa məsələlərdə olduğu kimi bu siyasəti qəbul etməməyə də mənim haqqımdır. Mənim öhdəliyim yoxdur, borcum yoxdur ki, mən bu siyasətə dəstək verim. Yanlış saydığımı, yanlış qavradığımı, gördüyüm yanlışları qavradığımın səbəbindən mən niyə susmalıyam? Mən niyə reaksiya verməməliyəm? Axı bu fəsad Azərbaycanın başında çatlayacaq. Bizim yeni şəhidlərimiz olacaq. Dünənləri bir şəhidimiz olub. Bəs demişdilər ki, müharibə bitib. Bəs demişdilər ki, ərazi bütövlüyümüz bərpa olunub. Hardandır bu şəhidlər? Niyə olmalıdır bu şəhidlər? Axı biz erməni ordusunu darmadağın etmişdik. Kapitulyasiya aktı imzalamışdılar. Sizin fikrinizcə kapitulyasiya aktı imzalayan tərəf sənə şəhid düşürdə bilər? Şəhid verdirə bilər? Hanı bəs kapitulyasiya aktı? Nə oldu bəs bu kapitulyasiya aktı? Niyə imzalamışdıq kapitulyasiya aktı? Olmayıb kapitulyasiya aktı. Kapitulyasiya aktını biz imzalamışıq. Qalib ikən biz imzalamışıq. Xankəndinin kəndarında olarkən biz imzalamışıq. Bizə imzalatdırıblar. Ona görə qalib olarkən imzaladığımıza görə bizim imzaladığımız sənəd kapitulyasiya aktıdır. Dünyanın hansı yerində görünüb ki, qalib hakimiyyət, qalib dövlət, qalib ordu qələbəsinin ərəbəsində və astanasında geçsin sənəd imzalasın. Niyə? Niyə? Niyə biz terrorçuları sona qədər oradan çıxartmadan bu sənədə imza atmalıydıq? Bu günlərdə Arayik Aracunyan orada rusların arxasında gizlənərək orada təmir tikinti işləri aparır, abadlıq işləri aparır, erməniləri məskunlaşdırır. Əgər Azərbaycan hakimiyyəti o əraziləri bizimki saymırsa, desinlər biz bilik də. Deyirlər, ərazi bütövlüyümüz bərpa olunub. Əgər onlar Azərbaycan ərazisini bugünkü təmas xətti görürlərsə, təmas xətti bilirlərsə və Laçındakı 20 kilometrli dəhlizdən torpaq olaraq imtina edirsə bu hakimiyyət, desinlər bizim xəbərimiz olsun. Biz bilməliyik ərazimiz harada başlayır, harada qutarır. Biz bilməliyimiz sərhədimiz harada başlayır, harada qutarır. Biz bilməliyik ki, bizim təmsilçimiz, dövlətin təmsilçisi Şuşaya icazə ilə gedir, yoxsa yox.
təhlükəsizlik garantiyasını ruslardan alır, yoxsa ermənilərdən alır? Biz bunu bilməliydik. Bəlkə sabah biz getməli olduq ora. Siz düşünürsünüz ki, Azərbaycanda legitim hakimiyyət Aray Karutsunyandan icazə alıb orada geçsin? Fikirləşirsiniz? Xeyr, təbii ki. Mən əgər Prezident Əliyevin yerində olsam, heç vaxt onlardan icazə almadan o tərəfə getmərəm. Kimdir ki, onlar mənə icazə versinlər? Kimdir oradakı Rus? Rus niyə ümumiyyətcə orada olmalıdır? Axı biz çıxartmışdıq Rusları. Yəni bu hakimiyyət özünün məğlubiyyətlərini bizə qələbə kimi sırmasın. Qələbə kimi sırmasın. Qələbəsini qələbə kimi sırsın. Onsuz da biz qəbul edirik. Sırmağa da ehtiyac yoxdur. Amma məğlubiyyətini qələbə kimi qəbul elətdirə bilməz. Kimi göndərilir üstümüzə göndərsinlər. Bizim şükür Allah, heç kəsin yanında əski işimiz yoxdur. Nədir? Ağ ağdırsa ağ deyəcək, qaradırsa qara deyəcək. Nurludursa, işıqlıdırsa işıqlı deyəcək, zülmətdirsa qaranlıq deyəcək. Nədir necə ola bilər? Başqaca necə ola bilər? Buna görə niyə bizdən incənilməlidir? Niyə bizdən küsməlidirlər? Özləri bilərləri, barışıq aşıb pişirməyə fikrimiz yoxdur. Küsürlər sırağı gündən küsürlər. Mənim millətimin müqəddəratı və talihi o cümlədən Qarabağda mənim üçün birinci dərəcəli məsələdir. Qırmızı xəttdir. Millətin mənafiyə heç nəyə qurban verilmir. Ha, düşmən gələcək müdafiə edəcəm. Düşmən gələcək arxasında olacaq. Amma bu yolla, sürüngən yolla Azərbaycanın işğalına göz yummayacaq, ağız bağlamayacaq bilsinlər. Əli bəy, son olaraq dünən axşam Əfqanistan ərazisindən sonuncu Amerikan təyyarələri havaya qalxdı və Amerika rəsmən Əfqanistanı tərk edildi. Bundan sonra regionda nələr ola bilər? Məncə Əfqanistanda? Məncə çox ciddi proseslər olacaq bölgədə. Biden'ın da bəyanatı var ki, biz Vietnamdan çıxdıq, sosialist düşərgəsi dağıldı. Belə bir bəyanatı var. Görkür Əfqanistan siyasəti də Biden'ın bugün daxildə süngü ilə qarşılansa da, məğlubət hesab edilsə də, bunun arxasında nələrsə var. Və getdiyidən sonra silahların Taliban hakimiyyətinə verilməsi, təhvil verilməsi, danışıqların aparılması olar ətrafında. Məsəl üçün, Talibanın əsas siyasi adamlarının bugün də Qətərdə oturub danışıqlar aparması onu göstərir ki, Taliban öz Əfqanistandakı proseslər dünya miqyaslı məsələdir, küləsəl məsələlərdir. Biraz gözləmək lazımdır. Mən düşünürəm ki, Əfqanistan yaxın qonşuları ilə bir müddətdən sonra yaxın həftələrdə, yaxın aylarda münasibətlərini aydınlaşdıran zaman bu Taliban əməliyyatının nəyə hesablandığının biz təzahürlərini görəcəyik. Ona görə bizə bir qədər səbirli olmaq lazımdır. Çalışmaq lazımdır ki, bu məsələlər Azərbaycanın ziyanına işləməsin, Azərbaycan proseslərdən kənarda qalmasın. Qoşunların Əfqanistandan çıxarılması ilə bağlı bəyanat imzalanıb Kalitsa gücləri tərəfindən. Azərbaycan tərəfi Kalitsa bəyanatını imzalamayıb. İmzalamayıb? Niyə? Mənim narahat edən o məsələdir. Niyəsini hökumətdən soruşmaq lazımdır. Krım platformasına hansı səbəbdən qoşulmadılarsa, həmin koalisiyanın bəyanatını imzalanmaması da o səbəbdəndir çox güman ki. Yəni, Azərbaycan hakimiyyəti Rusiya hakimiyyətindən saatlarını düzəldir və çox narahat edici proseslər var və qarşıda da olacaq. Çox güman ki, 19 sentyabr Rusiya seçkilərindən sonra biz Rusiyanın daha agresiv adımlarını görəcəyik. Azərbaycan xalqı ən çətin proseslərə hazır olmalıdır, mənim fikrimcə. Azərbaycanda da daxili siyasi mühit bu proseslərə hazırlanmalıdır. Və mən hesab edirəm ki, cəmiyyətin toparlanmasına, konsolidasiyasına çox böyük ehtiyac var. Çünki təhdid qarşıdadır. Jirinovski bu günlərdə yeni bir bəyanat verib Azərbaycan ərazilərinin Rusiya əraziləri olması ilə bağlı və imperiyaya qatılmasının nədənləri ilə bağlı. Mənə elə gəlir ki, Azərbaycanın yaxın gələcəkdə çox ciddi imtihanlar gözləyir. Çalışmalı bu imtihandan başı yuxarı çıxaq. İnşallah. Allah ölkəmizi, millətimizi Amin. Qorusun, dövlətimizi qorusun. Çox sağ olun, Əli bəy. Təşəkkür edirik. Siz sağ olun. Gələn görüşlərdə.